Bugün sizi Nərimanov rayonundan salamlayacağım. Heydər Əliyev mərkəzi ətrafında yaşamaq arzusunda olanlara yeni tikili binada 3 otaqlı mənzil təqdim etmək istəyirəm. Buyurun yollanaq mənzilə. Və bu da haqqında danışdığımız mənzil. 3 otaqlı 126 kvadrat metr, skvaznoy, yəni yel çəkən sağ və sol tərəfdə otaqlar bölgüsü ilə bir mənzil. Buyurun yaxından tanış olaq. Bura mənzilin qonaq otağıdır. Qonaq otağı təqribən 32-34 kvadrat metrə yaxın sahəni əhatə edir. Mənzilin layihəsi o qədər gözəldir ki, foye, qonaq otağı və mətbəx yan-yana. Buyurub mətbəxlə tanış olaq. Koridor hissədə sol tərəfimizdə paltar açmaq üçün şkaf, digər tərəfdə isə 2 yataq otağı və sanuzel qovşağı var. Nəzərdə çatdırım ki, valideyn yataq otağının daxilində özünün sanuzeli var. Və bu mənzil haqqında da bu qədər. Ətrafı məlumat üçün bizə zəng vura bilərsiniz. Axtardığınız sifarişi bizə verin ki, vaxtınız boşuna getməsin.